Namık Qaraçuxurlu ilk dəfə oğlu Əlinin fotosunu paylaşıb. Biqaz xəbər verir ki, ifaçının Instagram səhifəsinə yerləşdirdiyi foto izləyicilərin marağına səbəb olub. O, fotoya belə şəkildən uzağı 2021'de də çəkdirərik və qurtardı. 2020'ye söz vermirəm. O vaxta həm əli böyüyüb ağırlaşacaq, həm də mən yaşlanıb, güçsüzləşərəm, şərhini yazıb. Meyxanaçının qucağındakı uşağın onun oğlu olduğu bildirilir. Fotonu 10 minə yaxın insan bəyənib. Xatırladaq ki, Namiq Qaraçuxurlu ailə üzvlərini mətbuatdan gizlədirdi.